Biz dəfələrlə bu barədə çıxışlar eləmişik. İlkinin şərlənərək həbs olması barəsində. Amma bugün biz fürsətdən istifadə edərək elə biz 2 aydır ki bu çıxışımızı dayandırmışdıq. Səbəb olaraq da ölkəmizdə gedən müharibə ilə əlaqədardır. Çox şükürlər olsun ki, həmd olsun Allaha, müharibəni də qələbə ilə, zəfərlə başa vurduq. Bu münasibətlə xalqımızı təbrik edirəm mən də. Başda prezident olmaqla, cənab prezidentimiz İlham Əliyev olmaqla bütün xalqımızın həmrəyi nəticəsində qələbə qazandıq. Ordumuzun şücaəti nəticəsində qələbə qazandıq. Və bu qələbəni bizə bəxş edən, bu yolda şəhid olan bütün şəhidlərimizə Allah rəhmət eləsin. Uca Allahdan onların ən uca, cənnətdə ən uca məqamları olsun. Uca Allahdan dilədiyimiz bunlardır. Budur. Yaralanan qazilərimizə də Allahdan şəfa diləyirik. Tez bir zamanda sağalıb, sağlam həyatlarına qayıtmasını Allahdan diləyirik. Bayaq dediyim kimi, qardaşım İlkin şərlənərək həbs olunub. Və buna görə də biz dəfələrlə biz öz etirazımızı bildirmişik və buna görə də istəmişik ki, bu məsələni cənab prezidentimizin bu səsimiz cənab prezidentimiz çatsın və ümid edirəm ki, inşallah necə ki bu qələbə qazandıq, necə cənab prezidentin şücaəti inamı nəticəsində qələbə qazandıq, bu məsələdə də prezidentimizin bu məsələnin həllini tapmağında, haqq ədalətini öz yerini tapmağında əminəm ki, cənab prezidentin bu məsələ onun qulağına çatsa, əlbəttə ki, bu məsələni haqq ədalət öz yerini tapacağına inanırıq. Demək ki, hal-hazırki vəziyyət deyilsə, hal-hazırki vəziyyət 11 aydır ilkin həbsdədir, Gürdəxanın təzrikxanasında saxlanılır. 11 ayda 3 dəfə həbs müddəti olub, 3 dəfə olub, 2 ay 18 gün birinci dəfə olub, 4 ay ikinci dəfə uzanmaq, hal-hazırda 5 ay uzanmaydı ki, o da dekabrın 28-də bu həbs müddəti başa çatır. İlk vaxtlar həmin hadisə ki, hansı ki ilkin tutulmuşdu, həmin 6-sından 10-u yanvara qədər ilkin qanunsuz olaraq polis şöbəsində saxlanılmışdı. Həmin dövr ərzində də 10-u yanvara qədər. Demək, 10-u yanvarda elan elədilər ilkini sənədlər üzərində, hansı ki 10-u yanvardan güya ilkin istintaqa cəlb olunub. Amma 6-sından güya 6-sından fakt olaraq 6-sından ilkin tutmuşdu. Bu dövr ərzində də hansı ki 10-undan sonra 12-si vaxtları atam deyir ki, bir çox müstəntiqlər, bütün demək olar ki, iş aparan müstəntiqlər, qurumlar valideynlərimizə ailə üzrə təzyiq edirlər ki, qıza təcavüz olmuşdu. Dəfələrlə bunu biz valideynlərimizə və bunu ilkin tərəfinə elədiyini hətta sizin danışmağa haqqınız yoxdur. Bu kimi şeylərlə təzyiq edib bunları valideynlərimizə deyirdilər. Atam da açığı çox bunun ilkin tərəfindən olacağı mümkün deyil. Əgər deyirsinizsə ki, deyirsiniz, ilkin bunu eləyib, bu mümkün də deyil. Çünki bu işin saxtalığına görə atam da çıxdı ayın 16 yanvar tarixində açıqlama verdi YouTube kanalında ki, bu şey mümkün ola bilməz, çünki ilkinin fiziki qüsurları olduğunu bildirdi. Və çox təəccüblə deyil, əslində bu saxtalıq, o qədər çox saxtalıq var ki, bu da normal halda bir saxtalıq elədilər və ondan sonra təcavüz faktını ortadan, o sözləri ortadan tam yığışdırıldı. Çünki çox güman ki, atamın çıxışından sonra ilkinin fiziki durumu yoxlanıldı və ondan sonra həmin təcavüz faktı aradan qaldırıldı. O söhbət tamam yığışdırıldı. Hansı ki, atamın 16 yanvar çıxışı özü onu subut eləyir ki, bizim ailəmizə, valideynlərimizə təzyiq edirlər ki, qıza təcavüz olunur. Və onun nəticəsi idi ki, atam çıxdı 16 yanvara danışdı. Yoxsa 16 yanvar onun, siz özü də baxa bilərsiniz YouTube-da həmin danışıqlara. 16 yanvar necə ola bilərdi ki, bugünkü günü heç kim görə bilməzdi, ancaq gələcək Allah bilir. Necə ola bilərdi ki, sonrakı məsələləri atam durduğu yerdə bunu çıxış eləmədi ki, təzyiqlər olduğunun nəticəsi olaraq o çıxışlar elədi. Və bizə təzyiqlər ümumiyyətlə çox oldu. Aləmimizə ondan sonra bir çox təhdidlər oldu. Aləmimizə təzyiqlər elədilər. Və bir məsələnə deyim ki, bir müddətdən sonra biz elə əmimlə bir aslama verəndə də qızın hamilə olması haqqında biz məlumat almışdıq. Bu məlumatı biz verdikdən sonra dərhal bizdə çox ciddi təzyiqlər oldu. Çox ciddi təzyiqlər oldu. Oradan demək evimizə hücumlar oldu. Əmmişdən çıxarıldı. Bizə təhdidlər olundu, baş prokurorluğa çıxıb, prokuror istintaq idarəsinə çağırıldıq əmindən biz. Bizə çox ciddi təhdidlər olundu. Bu şəkildə bizə çox ciddi təhdidlər oldu. Bu məsələ çox kimlərsə narahat elədi. Bu özü də çox ciddi şəkildə
şübhələnməyə əsas verir ki, bu məsələdən. Biz məsələdən halıyıq, biz hər şeyi bilirik, amma ümumiyyətlə, qıraqdan bunu izləyən bir izləyiciyə də ciddi şəkildə düşünməyə əsas verir ki, nəyə görə vaxtı ilə təzik olunurdu aləmizə, atanın çıxışından sonra o sözlər yığışdırıldı, əmrin çıxışından sonra kimlərsə çox ciddi narahat oldu və çox ciddi ondan sonra baskılar yarandı ki, biz ümumiyyətlə biz aslanmalar vermirik. Onu da deyim ki, sizə bu aslanmalar vermək mümkün deyil, çünki biz cənab prezidentimiz necə müharibə dövründə deyildi, biz haqq yolundayıq, biz bizə aid olanı almaq üçün mübarizə apararıq, bizim yolumuz haqq yoludur. Eynən bu, burada eyni o məsələdə bizim yolumuz haqq yoludur, biz haqq yolunun mübarizəsini apararıq. Uca Allah da bizə öz kitabında da dini uğrunda, namus uğrunda, mal uğrunda, canı uğrunda mübarizə aparmağı bizə bildirir. Və biz də bu haqq yolunda mübarizə aparırıq və buna görə bizə istənilən təzyiqləri etsələr belə, nə düşünsələr belə, biz yenə də bu mübarizəmizdən dönməyəcəyik. Son damla qanımıza qədər bu mübarizəni aparacağıq. Bütün nəsil üzvlərimiz, çünki biz, ola bilsin mənə problem yarada bilərlər, həmmə problem yarada bilərlər, kimə istə problem yarada bilər. Amma onda gərək bizim bütün nəslimizi qırsınlar ki, bizim səsimiz çıxmasın. Bu da eləyə bilərlər, demirəm eləyə bilməzlər, amma biz yenə biz bir yoldan çəkinməyəcəyik. Çünki haqq onda mübarizə aparmaq artıq biz qarşımıza məqsəd qoymuşuq. İndi bizim əlimizdə olan faktlar, sübutlar var ki, bir çox faktlar, sübutlar var. Onun bir çoxunu biz istintaqa təqdim eləmişik və istintaq da bu istiqamətdə demək olar ki, işlər aparılmadığını görürük. Mən əsas ciddi məsələlərdən birinə toxunmaq istəyirəm. Deyirlər ki, ilkin 47 gün həmin otaqda nərdini saxlayıbdır. İndi bir sual ortaya çıxır. Baxın, bu sualın özü çox mənim müstəntiqləri maraqlandırmır. Əlbəttə ki, bilirlər nə var. İlkin, deyirlər ki, ilkin qızı səmimi şəkildə etiraf edib ki, cinayəti törədib. Hansı ki, biz demişik dəfələrin 4 gün müddətində ilkinə şiddətli, dözülməz elektrik cərəyanı olmaqla, başına soyuq su tökülməklə, başına dəmir qazan keçirməklə, şiddətli şəkildə işkəncələr verilərək, dözülməz işkəncələr verilərək zorla onun boynuna qoyulmuşdur. Bu məsələdə də, amma instintaksi müstəntiqlər deyirlər ki, prokuroru səmimi şəkildə etiraf edib. Yaxşı, səmimi şəkildə etiraf edibsə, əgər ilkin bu cinayət törətdiyini, niyə səmimi şəkildə bu cinayətin nəyə görə törətdiyini etiraf eləmiş? Əgər cinayət törətdiyini eləyibsə, bu cinayəti eləyibsə, açıq şəkildə deyər nəyə görə eləyib? Bugün cinayətin törənməsinə dair ortada heç bir açıqlama yoxdur. Yəni, bu cinayətin məzmunu nədir? Bir motivi olmalıdır ki, bu motiv yoxdur ortada. Yəni, necə ola bilər ki, səmimi cinayət törətdiyini etiraf eləyir, amma motivi demir. Demək, bunun özü də bir böyük saxtalıqdır, çünki səmimi səmiyyətdən söhbət edirsə, bu mümkün deyil. Bu, özü də onu göstərir ki, ilkin şiddətli şəkildə ağır işgəncələr verilərək, dözülməz işgəncələr verilərək onun boynuna zorla qoyulub. Başqa bir məsələni deyim. Yaxşı 47 gün deyirlər otaqda saxlanılıb. Aydın məsələdə bizim qohumlar, ailə üzvlərimiz, əmimcil, yaxınlar hamımız bir yerdə qalırıq və bu mümkün deyil, biz deyirik qohum olaraq. Bunlara deyirlər qohumlardır. Allah şahiddir, bacımın özünün tələbələri var, onun tələbələri dərs keçir. Hansı ki, həmin dövrə tək güncü, dördüncü günə düşürdür. O dörd, həmin günlərdə tələbələr hazırlayıb, otaqlarda şagirdlər hazırlayır. Bunların hər şeyi qoyuram bir qırağa. Bunlar məsələnin başqa tərəfi. Necə saxladı 47 gün üçün otaqda o qızı? Əli açıq mı saxladı? Bağlı mı saxladı? Ya bunu necə saxladı? Necə oldu 47 gün ərzində bu qızın səsi çıxmadı orada? Necə oldu ki, bunun əlində, qolunda iz olmadı? Var mı yoxsa? Bəlkə var, biz bilmirik. Əgər bunu bağlayıb, bağlı saxlayıbsa, demək, bunun ola bilməz bir rahat şəkildə kiminsə bağlı saxlayırsan və rahat şəkildə onu dayansın bilə. Mümkün deyil mi? Mümkündür ki, daha. Mümkün deyil. Demək ki, bu səsküy eləməlidir, demək bu çırpınmalıdır, demək bu əl-ayaq tərpənməlidir, demək bunun bağlandığı, əgər bağlayıbsa iz olmalıdır. Var mı bu izlər? Var mı? Soruşuram, var mı? Müstəndiklərdən soruşuram, var mı belə izlər? Əgər yoxdursa, necə ola bilər ki, onda açıqsa, qız açıq qala bilərmi? Varsa o izləri göstərsinlər ki, var belə bir şeylər var. Necə oldu ki, 47 gün ərzində ilk qız əgər ağzı bağlı saxladı, açıq saxladı, necə saxladı? Ağzı bağlı saxladısa, qız onda niyə daha tez ölmədi? Soyuq havada, şəraitsiz otaqda, həmin otağı özləri görüblər, söküb dağıdıblar da, heç bir şəraiti olmayan vəkillərimiz həmin otağa termometr qoydular fevral ayında 3 dərəcə, soyuq, 3 dərəcə bilirsə çox soyuq, artıq orada durmaq çox çətindir. 0 dərəcə, 3 dərəcə, kənd yerinə gecələr, o gündüzlər baxdı. Gecə isə mənfi 1 dərəcə, mənfi 2 dərəcə soyuq olur, ona şaqqa soyuqlar olur. Necə oldu yaxşı, bu ağzı bağlıdırsa, bu mümkün deyil orada qalasın. Mümkün deyil. Özə bildiyimizə görə
Valideynlər de deyirlər ki, Nərmin xəstə olub həmin itən vaxtı icazə alıbdır. Belə bir söz çıxmışdı. Xəstə olmasa da belə orada qalmağı ağzı bağlı mümkün olmaz. Daha tez ölərdi. 3 günə, 2 günə, 3 günə ölərdi. Pnevmoniyadan ölərdi. Daha bir suyuq dəymədən ölərdi. Körpə qızdı. Yaxşı, bunlar ağzı açıq saxlasın. Niyə qışqıranda bütün kənddə hamı bilir ki, kənddə qışda soyuq havada adi bir biz hamımız kənddə yaşamışıq. Bir adi bir səs bütün kəndə yayılır. Bütün kəndə necə olur? Bunun biz bu suallara cavab istəyirik. Cavab istəyirik ki, əgər belə bir hal deyirsiniz mümkündürsə, bunlara cavab istəyirik. Olub mu bunlar? Hansı belə bir səs olub mu? Belə bir əl izi var mı orada? Belə bir bunlar bunun hamısı şər böhtandır. Bunun özü ümumiyyətlə araşdırılmalı olan müstəntiqlər tərəfindən böyle bu uyğunşünaslar bunu daha yaxşı bilirlər ki, bu mümkün deyil. Bu şər böhtandır. Bugün bu şər böhtanla yüzləşmişik. Biz bunu imtihan kimi sayırıq, sınaq kimi sayırıq. Biz ümumiyyətlə bu məsələni başdan Allaha təvəkkül eləmişik. Her şey Allah'ın qüdrəti altında olur. Allah'tan böyük vəkil, Allah'tan böyük qüdrətli bir varlıq yoxdur. Bu saxtakar məmurlar ne istəyirlər eləsinlər? Bax, düşünsünlər, nə planlar qururlar, qursunlar. Biz inanırıq ki, Allah buna izin verməyəcək. Biz inanırıq ki, qüdrətli dövlətimiz var, əzəmətli dövlətimiz var. Bu dövlətimizin sayəsində bu saxtakar məmurlar öz payına alacaqlar. Həm Allah qarşısında alacaqlar, həm qanunlarla alacaqlar. Buna şübhəmiz yoxdur. Və biz buna cənab prezidentimizə inanaraq, bu çıxışlarımızı da prezidentimizə inanaraq, ondan biz dəstək gözləməyimizə inanaraq bu çıxışlarımızı edirik ki, bizim səsimiz cənab prezidenti çatsın ki, bu saxtakar məmurları, xalqın canını, qanını soran daxildəki bu saxtakar məmurların kökünü kəssin. Və xalqımız da doğrudan da sosial rifahı yüksək yaşasın və rahat yaşaya bilsinlər. Həm də olsun Allah, bugün yenə deyirəm, dövlətimiz güclü, insanlarımız rahat yaşaya bilirlər. Amma daha da rahat yaşamazsın bu məmurların aradan getməsi, saxtakar məmurların aradan getməsi. İnanıram ki, da qısa müddətdə cənab prezident tərəfindən baş verəcək. Biz əvvəllər də çıxış edildi, həmişə bildirmişik ki, ülkenin bu cinayetle heç bir əlaqəsi yok. Ülkin sadəcə olaraq neydi ilk görən, qonşulara və polislərə xəbər verən adam olub. Onu əvvəlcə güya ki, aparın aşağı görən adam kimi apardılar, lakin sonra bunu bırakmak fikirleri olmuyor ve bunu boynuna da yıxıblar, şerriyerek bunu boynuna yıxıblar. Qanunsuz olarak onu 4 gün saxlayıblar. Ayın 9-undan 10-una keçən gecə ona işkəncələr veriblər. Və həmən axşam bir gecə saat 4-5 arasında gəlib ilk qanunsuz olarak ikinci evinə girib oraya bəzi dəlillər, sübutlar atmağa çalışırlar. Bunun özü qanun pozuntuları, hüquq mühafizə orqanları, qanunun keşiyində duran bir adamlar özləri belə bir qanun pozuntusu edirlərsə, bunlar nə gözləmək olar? Bu günə kimi heç bir günahı olmayan için bir ilə yaxın həbsləri bu adam orada heç bir günah olmayan əzab, əziyyətlər çəkir. O cümlədən onun valideynləri, qohumları da ki, çöldə bulurlar. Kənd yerində əzab, əziyyətlər çəkir. Bu meydin oraya gətirilib atılması da çox şübhəli bir məsələdir. Nə mənada? Neyi biz bilirik? Heç biz bilmirik. Bunu hüquq mühafizə edənlər də bilir. Kənddə bəzi adamlar da bilir. O meyit hardan tapılır? Kimlər tərəfdən gətirilir? Oraya atılır? Onlara kənddən kimlər kömək edir? Bunu çox adamlar bilir. Kənddən də çox adamlar bilir. Lakin bunu bilməyə baxmayaraq, hələ ki bu işlərin açılmağında maraqı olmayan adamlar çoxdur. Əvvəllər ilkin həbs olanda Nərmin valideynlər de deyirdi ki, biz bilirik ki, ilkinin bu cinayətlə heç bir əlaqəsi yox. Lakin buna baxmayaraq, sonra hüquq mühafizə orqanları onlara da güclü təzyiqlər elədi, maddi yardımlar elədi, onlara da məcbur elədilər ki, siz hər yerdən danışın ki, bu cinayəti ikidirəm. Hətta onları öyrədib bizim evimizə hücuma da keçirirlər, bizim aynalarımızı, qapılarımızı, darvazalarımızı kırmaya məcbur edildiler onlar. Bunların hamısını qəsdən, şəxsən qəsdən edildiler ki, biz geri çekilir. Bize hələ ultimatum gönderdiler ki, eğer siz geri çekilmeseniz, ilkinin vadisini da, anasını da, əmsi oğlunu da onlar da tutuyor. Ve siz hamınız işten çıxardacak, siz elə günlə zəhərin sıfətinə salacak ki, siz yeməyə çörək takacaksınız. Bəli, onun bəzilərini edildiler. Məni də işten çıxardılar, İlkinin qardaşı Adil müəllimi də işinə çıxartdılar. Bunları elədilər. İndi bu gün
Biz niye istəyirik? Biz istəyirik ki, haqqa dəvlət öz yerini tapsın. Bir il heç bir günahı olmayan bir adamın bir il o türmədə yatmağı bu ağır bir hadisədir. Bunu hüquq mühafizə orqanları eləməlidirlər. Deyirlər ki, ilkin 47 gün uşağı bu otaqda saxlayır. Hansı ki, eyni həyətdə çıxan bir qap evdə. 47 gün bir adam, bir 10 yaşında bir qız uşağı, əgər bir otaqda qalırsa, onun yatmağı da oradan, yeməyi də oradadır. Yün, hər şey, üzr istəyirəm ifadəmə görə, başqa tələbatları da həmin otaqda eləyirsə, inanın ki, orada 47 min dənə sübut tapma olar ki, qız burada qalır. Həm də bu günə kim hələ orada bir dənə sübut da tapılmıyor. Hətta baş prokurorun birinci müavini Rüstəm Subov gəldi, heç nə tapılmayandan sonra polları söktü, evin polunu söktürdülər ki, bəlkə onun altından nəsə qan ləkəsi tapılar, nəsə bir şey tapılar, yenə də heç nə tapılmadı. Sözün düzüyü, niyə çox məsələləri açıqlama vermək istəmirik? Çünki biz müstəntiflərlə əlaqə saxlamışıq. Müstəntiflər deyir ki, bunun günahı yoxsa bunu bıraxışıq. Biz buna arxeyir. Nəsə bu müstəntiflərin sözünə, müstəntiqlərin içində də vicdanlı adamlar çoxdur. Bəli, onların biri-iki neçəsi deyil ki, gəl, bunun günahı yoxsa bunu mütləq biz azadlığa bıraxacaq. İndi biz gözləyirik ki, için azadlığa bıraxılsın. Əgər için azadlığa bıraxılmasın, mən deyirəm, bu naxır çox riskləyir. Bu bizə, bu nəsilə, biz bu nəsil, onlar bir nəsil olaraq bu ləkəni üstümüzə götürürük. Ona görə də mən prezidentdən xahiş edirəm.